Bəli, dəyərli dostlar, əslində qonaqlarım, qırmızı masaya gələn hər bir ekspertə mən bu sualı verirəm və hər bir ekspertin əslində fərqli düşüncəsi olur. Sualım da budur ki, Rusiya və Ukrayna müharibəsi şəraiti altında hər iki tərəf masaya otursalar bir müqavilə imzalasa. Burada qalib kim, qalib hansı tərəf olacaq? Bəzi ekspertlər bildirir ki, torpaq, əlavə torpaq işğal etdiyinə görə Rusiyadır qalib tərəf. Bəziləri bildirir ki, Rusiya Kiyevi işğal, hətta öz planlarını gerçəkləşdirmədi deyə qalib Ukraynadır. Siz bu müharibədə qalibi kim, hansı tərəf kimi görürsünüz? Mən əslində müharibə bitsə də, hansısa bir mərhələdə, çünki Rusiyanın resursları azalır, tükənin nəyəsə razılaşmaq məcburiyyətində qalacaq. Və onda deyirlər ki, yaxın aylarda bitməyəcək. Yaxın aylarda bitməyəcək. Bizim münaqişəyə bənzəyir sanki. Bizdə də 1-ci Qarabağ savaşından sonra 94-də bir atəşkəs sazişi var. Təhlükəli bir tendensiya. Düşünürdü ki, danışıqlarla məsələlər 28 ilin mənası danışıq yenə də müharibə baş verir. Rusiya ilə Ukrayna arasında gərginlik uzun 10 illiklər davam edəcək. Niyə? Düzdür, Zelenski reallığı qəbul edir. Deyir ki, Krımı indi geri qaytara bilməyəcək. Bu reallıqdır. Donbasda da necə? 24 fevrala qədər vəziyyət necə idisə ona qayıtmaq olar. Yəni 24 fevrala qədər Donbasın 3-də 1-i separatçılar Rusiya nəzarət. Amma Rusiya buna gedəcək. Rusiya bu qədər itkidən sonra indi işğal etdiyi ərazilərdən geri çəkiləcək. Ona görə mən deyirəm güc faktoru önəmlidir. Biz də güc faktorunu ortaya qoyduq Azərbaycan olaraq. Ukraynada muru qoymur. Əgər Mariupol geri qaytarılmasa, Xarkov geri qaytarıb çox təəssüf ki, Rusiya burada müəyyən qədər qalib kimi çıxa bilər. Orda dayanacaq. Daha çox ərazi işğal edib və Krıma quru yolu əldə edib. Yəni bu Rusiya, Putin bunu Rusiya cəmiyyətinə qələbə kimi sırayacaq, itkilərə baxın. Ona görə vacibdir ki, Ukrayna üçün məcbur eləsin ki, 24 fevraldan öncəki duruma gəlib çıxsın vəziyyət. Yəni, o müharibədən qabaq vəziyyət necə edir ona. Onu da danışıqlar yoluna çox təəssüf gəldə olunmayacaq. Ona görə sizin sualınıza konkret cavab verdiyi də, Ukrayna artıq mənəvi qələbə çalıb. Amma Quruda da qələbə çalır. Bunu nöqtələmək lazımdır. Yarımçıq buraxsa, Rusiya bunu özünün qələbəsi kimi qələmə verə bilər. Elxan bəyin fikirlərinin bir çoxuna qatılıram, mütləq əksəriyyətinə qatılmadığı məqamlar da var. Təbii ki, misal üçün bir məsələyə qatılmıram ki, Rusiya orada hərbi uğur əldə etməsindən asılı olmayaraq artıq strateji məğlubdur. Məsələ artıq bitir. Burada qalib və məğlub tərəf axtarmıdır. Rusiya buradan sağ çıxacaqmı? Sual budur. Sağ çıxması üçün nə eləməlidir? Xan bəyin dediyi kimi. Ən azından Donbas əlində saxlamağı bacarmalıdır və onun iddia elədiyi kimi. Misal üçün, Rusiya cəmiyyətinə nə verirlər, bildirirlər? Deyirlər ki, biz ona görə geniş miqyasda hərbi əməliyyatı keçirdik. Hərbi əməliyyatlar amma işğalçı siyasətidir. Keçirdik ki, onların qüvvələri birləşməsin. Təbii ki, çox absurd bir açıqlamadır. Məqsədin heç də o deyildi. Sən ümumilikdə Jirinovskinin, Gorbaçov olmuş Jirinovskinin sözünə qüvvət yarıya bilmək istəyir. Və Sergey Lavrovun çox maraqlı açıqlaması var. Bu günlərdə bir açıqlama verib deyir ki, biz İstanbul görüşündə Türkiyədə keçirilən görüş zamanı deyir. Onların bizim orada o sülh müqaviləsi ilə bağlı bəndlər ki var. Ukrayna tərəfi orada bəzi düzəlişlər deyib ki, biz hərbi təlimlər keçirsək sizdən cəza almayacağıq. Sən kimsən? Sən kimsən ki, Ukrayna müstəqil dövlət olaraq səndən icazə alsın ki, mənim ölkəmdə falan hərbi təlim keçiriləcək. Bu ayrı bir müzakirə mövzusu. Baxın, dəyişmir, ritorika dəyişmir. Bu gündə bu deməkdir ki, gərginlik davam edəcək. Bu gündə məsələn Ararat Mirzoyana deyir. Deyir ki, biz sizin sərhədlərinizi möhkəmləndirmək üçün, sizi gücləndirmək üçün hər şey edəcəyik. Sən əvvəlcə sərhədlərin müəyyən edilməsi üçün bir addım at. Sonra gücləndirmək üçün bir işlər görərsən. O da bizim əleyhimizə səsləndirməyə açıqlamaq. Yəni bir məsələni bitirməmiş, artıq bizimlə gərginlik yaradır. Yəni bütün bunların fonunda mən hesab edirəm ki, yaxın aylarda bu münaqişə, bu savaş bitəcək. Hətta bu qətliamlardan sonra Ukrayna cəmiyyəti artıq daha da hiddətli şəkildə Rusiya ordusuna qarşı vuruşacaqlar. Nəinki Mariupol, mən hətta qeydim Donbasda da müəyyən irəliləyişlər əldə oluna bilər. Əgər Qərb onlara hücum silahı verərsə yeni bir müstəviyyə keçid edə bilərik. Bu da müdafiədən artıq əks hücuma keçid deməkdir. Məncə bunu da artıq bacara bilər əgər o silahlara malik olsa. Yəni Kuleban sözünlə desək, Ukraynaya bu gün silah, silah və yenə də silah lazımdır. Bir daha deyək ki, Slava Ukrayna. Slava Ukrayna.